İnsanın hətta libas geyinməyi, paltar geyinməyi belə şöhrət üçün olsa, bir paltarı geyinmisən şöhrətdən ötürü, əməlləri xarab eləyəcək bu. Namazlarını xarab eləyəcək. İmanını yandıracaq. Şöhrət üçün geyinilən paltar belə insanın axirətini xarab eləyir. Gedir paltar seçməyə, elə paltarları axtarır ki, hamının diqqət mərkəzində olsun. Hamı buna baxsın. Bu paltarı geyinəndə hamı mənə baxsın. Qoy hamı məni gözəl paltar geyinən kimi tanısın. Şöhrət niyyəti ilə eləyir. Hamı bunun paltar geyinməyindən danışsın. Hamı bunun zövqlü olmağından danışsın. Ki bu filankəs çox zövqlü adamdır. Çox gözəl paltarlar geyinir. Hamı bunun ətrinin iyindən danışsın. Ki filankəs vuran ətirlər bu cürdür, o cürdür. Hamı bundan danışsın. Şöhrət üçün paltar geyinirsən, o paltar insanı heç vaxtı meyraca aparmaz. O paltarla qıldığın namaz heç vaxtı o namaz meyrac olmaz. Peyğəmbər ki buyurur, namaz müminin meyracıdır. Şöhrət üçün yaşayan insanı namaz meyraca apara bilməyəcək. O tutumu yoxdur o insanın. Bəzən insan Allahın vacibatını yerinə yetirir, şöhrətdən ötürür. Şöhrət, bununla şöhrət qazansın. Adam var, cəmiyyət olan yerdə çox namaz qılır, çox Quran oxuyur, çox zikir eləyir. Heç evdə bir dəfə zikir eləmək yadına düşmür. Bir məsciddə oturanda, bir cəmiyyət arasında oturanda təsbih əlindən düşməz. Danışdırmasan danışmır. Elə hey zikrə məşğuldur. Cəmiyyət arasında oturan kimi tez Quranı götürəcək, başlayacaq Quran oxumağa. Amma tək olanda, evdə olanda, heç kəs bunu görməndə heç ürəyi çəkmir, meyli yoxdur ki, açsın bir səhifə Quran oxusun, 5 dəqiqə zikr eləsin, kürkət namaz qılsın. Amma cəmiyyət içində olanda namaz qılmağa çox şövqlüdür, çox meyillidir, çox rəğbəti var ki, durum ibadət eləyim. Adam var, vacibatın özünü belə şöhrət tapmaq üçün eləyir. İbadətin özünü belə şöhrət tapmaq üçün eləyir. Namaz qılır, ibadət eləyir. Amma şöhrət tapsın bu adından ki, filankəs çox mömin adamdır, çox namaz qılandı, çox zikr eləyəndir, çox Quran oxuyandı. Bununla şöhrət tapmaqdan ötürü yerinə yetirir. Vacibatın özündə belə insan bəzən o qədər, şeytan insanı o qədər aldadır, gəlir vacibatı yerinə yetirəndə də şöhrət üçün eləyir. Görürsən, xanım hicab taxır, hicab vacibdir, Allahın vacibatıdır. Kimsə ixtiyarına buraxılmayıb. Allah vacib eləyib bu geyimi insana. İnsan gəlir bu vacibatı yerinə yetirəndə də fikirləşir, necə eləyim şöhrət tapım? Allahın vacibatında da şöhrət tapmaq istəyir. Necə geyinim ki, bugünkü müasir dönəmlə, bu dönəmin tələbləri ilə, bu dönəmin zövqü ilə, bu dönəmin baxışları ilə yaxşı baxsınlar mənə? Necə geyinim bu hicabı ki, kimlərsə mənə geridə qalmış kimi birdən baxar, kimlərsə baxarsa da qoy baxsın, sən özvü kimisə gözündə niyə axtarırsan ki? Riya budur ki, sən özvü başqasının gözündə axtarırsan. Sən niyə özvü özünü tanımayan birisinin qabağında, Allaha öz, səndən də çox möhtac olan birisinin qabağında özvü onun gözündə axtarmağa başlayırsan? Bu Allahın vacibatını niyə şöhrət üçün yerinə yetirirsən? Niyə bu hicabı taxanda fikrim bu deyil ki, görüm xanım Zəhranın hicabdakı meyyarı, xanım Zeynəbin hicab taxmaqdakı meyyarı nə idi? Niyə bu deyil? Niyə başqasının diqqətini cəlb eləməkdir? Bu vacibat, əslində vacibatı yerinə yetirirsən, amma şöhrət üçün. Necə eləyim bu hicabla başqasının diqqətini cəlb eləyim? Bu mənim şöhrət deyil. Hər rəngi geyinmir, hər rəngdə taxmır, hər rəngdə seçmir paltarı, hər formada seçmir, hər forması xüsusi olmalıdır, rəngi xüsusi olmalıdır. Bu şöhrət deyilsə, bəs nədir? Niyə xüsusi forması olmalıdır bunun? Niyə axı biz Allahın vacibatını yerinə yetirəndə özümüzü başqasının gözündə axtarırıq? Bəyən bu cılızlıq deyil. Əməl gərək kiməsə görə olmasın. İmam Səccad ağa buyurur, gizlində verilən sədəqə cəhənnəm odunu söndürər.
Şərtlə deyir, gizlində verdiyin söndürər, aşkarda verdiyin çətindir, mümkündür söndürsün, mümkündür söndürməz. Çünki aşkarda verəndə artıq məlum deyil, niyyətində riya var ya yoxdur. Amma gizlində verməyin xalisdir. Əlbəttə, bunun özündə də istisnalar var. Bu bir. İkincisi, imanın əlamətindən, müminin xüsusiyyətlərindən. Budur ki, buyurur, bu da çox lazımlı hissəsidir. İmam buyurur, vəla yətrukuhu həyaən. Müminin xüsusiyyətlərindən biri də, budur ki, mümin, iman əhli, yaxşı işi həya üzündən tərk eləməz. Hər hansı bir yaxşı əməl eləmək istəyir, adam var onu həyasından o yaxşı əməli tərk eləyir. Adam var yaxşı əməli eləməyə utanır. İmam buyurur, müminin xüsusiyyətindən biri budur ki, yaxşı əməl eləyəndə orada həya üzündən onu tərk eləməz. Mümin yaxşı əməli həya üzündən tərk eləməz. Həya yaxşı xüsusiyyətdir, bəyənilən xüsusiyyətdir, amma hər yerdə yaxşı deyil, hər yerdə bəyənilən deyil. İnsan var, həqiqəti deməyə utanır. Yo, burada həya yaxşı deyil, deyəsən, bu çox həyalı adamdır. Yo, nə qədər həyalıdır ki, həqiqəti də deməyə utanır. Yox, həqiqəti deyəndə gərək utanmıyorsun. Burada utancaqlıq, burada həya yaxşı şey deyil. Xanımla kişi ailə qurmaq istəyirlər. Əvvəldə görə bir-birlərini tanısınlar. Bir-birlərinə həqiqəti deməyə utanırlar. Həqiqət nədən ibarətsə onu deyir, orada həya yaxşı deyil ki. Deyəsən, mən həya elədim, əvvəldə bir-birimizi tanıyanda həya elədim demədim buna bu xüsusiyyəti. Yox, bu həya yaxşı deyil. İndidən deyir, səni bu xüsusiyyətlərinlə tanısın. Səni bu xüsusiyyətlərinlə qəbul eləsin. İndi həya üzündən demədiyin xüsusiyyət onsuz da 2 ildən sonra üzə çıxacaq. O üzə çıxanda deyəcək, mən səndə bilmirdim bu xüsusiyyət var. Mən bilmirdim sən bu xüsusiyyətli insansan. Onda ailə olacaq cəhənnəm. Gərək onu indidən bir-birinizi tanımağa ki gəlmişsiniz. Orada dönən ki, bax, mən bu xüsusiyyətlərin sahibiyim. Xanım da desin, kişi də desin, həya üzündən xüsusiyyətlərimizi gizlətməyi, onsuz da siz bir yerdə yaşayacaqsınız, bütün xüsusiyyətlərimiz üzə çıxacaq. Zaman-zaman bir-birimizin bütün xüsusiyyətlərini görəcəksiniz. O da səni yaxşı tanıyacaq, sən də onu yaxşı tanıyacaqsan. İndidən bir-birimizin xüsusiyyətini deyin, tanıtdırın özünüzü. Sual soruşmaq istəyir insan. Görsünək, utanır, həya eləyir, utanır. Məsələsin, şəri məsələsini soruşmalıdır. Məsələn, neçə aylardır bəlkə vəzifəsini səhv eləyib, əməli səhv eləyib, şəri vəzifəsini bilməyib, səhv eləyib. Əməlləri batil olub, deyir, mən utandığımdan soruşa bilmədim. Yo, burada utanmaq yaxşı deyil ki. Burada geri soruşub öyrənəsən. Şəriət məsələsidir, sən soruşmalısan, sən öyrənməlisən. Soruşmayacaqsan, əməllərin batil olacaq. Ailə məsələsidir, deməyəcəksiniz bir-birinizə eyblərinizi, 3 ildən sonra gedəcəksiniz, ailəvizdə cəhənnəm yaranacaq, bir balaca cəhənnəm düzəldəcəksiniz. Bizdə əksinə olur adətən, əksəriyyət adətən belə olur. Bir-birimizi tanımağa gedəndə, o da özünün yaxşı xüsusiyyətindən danışır, bu da özünün yaxşı xüsusiyyətindən danışır. Elə ancaq xəyalları da budur ki, bu həmişə bu xüsusiyyətdə olacaq, o da fikirləşir, bu həmişə bu xüsusiyyətdə olacaq. Biz bəzən həya üzündən bir-birimizi aldadırıq. Utanırıq deyək ki, mənim bu xüsusiyyətim də var, biləsən, bil, mənlə yaşayacaqsan, amma biləsən, məndə bu xüsusiyyət də var. Bunu demirik, sonra gedirik, ciddi məsələlər çıxır qabağımıza. Bir-birini zahirdə, əvvəldə tanıyanda hamı bir-birini tərifləyir, hamı özünün yaxşı xüsusiyyətindən danışır. O da fikirləşir ki, Allah bu bütün günü gecə namazı qılan adamdır. Necə əxlaqlı, mehriban, xoş əxlaq. Bu da fikirləşir, bu da bu cürdür. Müəyyən müddət keçəndən sonra görür, xoş əxlaqdan da əsər əlaməti yoxdur. O gecə namazından da əsər əlaməti yoxdur. Bunu əvvəldən demək lazımdır. Məsələn, mən acı diləm, mən nəyəm, məndə nə xüsusiyyət, məndə hansı mənfi xüsusiyyətlər var.
Əvvəlcədən utanmadan şəri məsələbi öyrən. Sonra bir neçə il keçəcək, qırağdan eşidəndə məsələn görəcəksən, sənin müddəşin namazın batıl olub. Vəzifəvi bilməmək üzündən. Gərək soruşasan, öyrənəsən. Əleyhissalam buyurur, sual soruşmaqda həya eləməyin. Utanma, sual soruşanda utanma. Şübhə yaranıb, utanır soruşmağa. Ki, birdən deyərlər, mən imansız adamam. Birdən deyərlər, buna baxayım, məsələn, neçə ilin namaz qılanıdır. Gör bunun verdiyi sualı var. Yox, bu şeyləri fikirləşmə. Kim nə deyir desin? O deyənlər heç biri sənə nə cənnətivi təmin edəcək, nə də səni cəhənnəmdən qoruyacaq. Sən öyrənsən məsələvi, şübhə yaranıb sualı ver, cavabı al. Şübhəni aradan apar. Bəzisi əməl eləyir, əməli riyadır. Əməli kiməsə göstərməkdir. Bəzisi əməl eləmək istəyir, amma əməlində həya eləyir. Utanır soruşmağa. Həyadan eləyə bilmir. İmam buyurur, bunun hər ikisi səhvdir. Özvü kiməsə göstərmək üçün əməl eləmək də səhvdir. Həya üzündən əməl eləyə bilməmək də səhvdir. Hər ikisi səhvdir. Üçüncüsü buyurur, İnzukkiyə xafə min mimma yəqul. Buyurur, mömini tərifləyəndə, olur da cəmiyyətdə görsən, kimsə kimizə tərifləyir. Möminin xüsusiyyətindən biri bax budur. Mömini tərifləyəndə onun bədəni titriyər. Bədəni əsər. Belə yox ki, tərifləyirlər, bu da ləzzət alır. Kef aparır, təriflənməkdən kef aparır. Bu, imanın xüsusiyyəti deyil. Bu, imanın əlaməti deyil. Bir adam təriflənəndə sevinirsə, bir adam təriflənəndə ləzzət alır, kef aparırsa, bu, imanın əlaməti deyil. Tərifləyirlər, hey, özünə deməlidir ki, belə deyilsən, ha sən. İnanma bu sözlərə. O tərifləyir, ola bilsin, onun vəzifəsi tərifləməkdir. Amma özü-özünə də mömin içində özü-özünə təlqin eləyər ki, sən inanma bu sözlərə, sən belə deyilsən. İmkan verməz başqasının tərifi bunda təsir qoysun. Özünü başqasının təriflərinə inandırmaz. O tərifləyir, onun vəkili vəzifəsidir. Sənin də vəzifən onun təriflərinə inanmamaqdır. İmam buyurur, o tərifləsin, sən inandırma özvü. Sən inanma ki, sən həqiqətən də eləsən. Vay o gündən ki, insan o təriflərə inandı. Həzrət Əleyhissalam 25 ildən sonra əyləşdi mənbərə, xilafətə çıxdı. Səsət ibn-i Suhan gəldi qabağa, təriflədi Həzrət Əleyhissalama. Buyurdu, zəyyəntəl xilafə, bugün xilafət zinətdən. Gözəlləşdi, ziynət tapdı. Sən o mənbərə çıxdın, mənbər gözəlləşdi. Sən xəlifə oldun, xilafət gözəlləşdi. Təriflədi. Nəhcül bəlağada Həzrət Əleyhissalamın bir dənə duası var. Hər kəs Əleyhissalamı tərifləsəydi, yavaşca bu duanı oxuyarmış Əleyhissalam. Hər kəs Əliyini tərifləyirdi. İmam deyərdi, ilahi, elə mən bunun sözlərinə inanmayım. Duası buymuş. Hər kəs səni təriflədi, ürəyində Allaha yalvardın, ilahi, elə, mən bunun dediklərini inanmayayım. Faciə inanandan sonra başlayır. Adam tərifləyirlər, tərifləyirlər, aparıb elə bir dərəyə itəliyirlər, oradan daha heç qayda da bilmir. Bəzən bəzi insanlar səndən istifadə eləmək üçün səni tərifləyirlər. Bəzən bəzi insanlara sən lazımsan, səndən istifadə eləyəcəklər. Amma indiki durumunda istifadə eləyənməz, səni o qədər tərifləyəcəklər, o qədər tərifləyəcəklər. Həqiqətdə səni inandıracaqlar ki, sən həqiqətən də bu cürsən. Səni inandıracaqlar, o qədər tərif eləyəcəklər, sən özün də inanacaqsın ki, həqiqətən də. Mən ki, bu qədər kitab oxumuşam, mən çox bilirəm, mən çox savadlıyam. Mən ki, bu qədər ibadət eləmişəm, Allah elə doğrudundur, mənə aparacaq da cənnətə. Bu qədər ibadətlə, yəni məni cənnətə aparmış. O qədər tərifləyirlər ki, insan özü də axırda gedib inanır ki, bəli də bu qədər ibadətlə mən elə gərək cənnətə gedim də. Bu qədər kitab oxumaqla mən daha gərək hamdan çox bilim də. Hamı sussun, mən danışım da bu qədər kitab oxumuşam.
O qədər tərifləyirlər, inandırsınlar səni ki, səndə olmayan xüsusiyyəti sənə deyib, səni tərifləyib, inandırırlar ki, səndə bu xüsusiyyət var, halbuki yoxdur. Ondan sonra səndən onu tələb edirlər. O da səndə yoxdur. Faciə burada baş verir insanda. İnsan özündə olmayan bir xüsusiyyətə inanıb ki, bu xüsusiyyət məndə var. Məsələn, bir adam İctimai məsələləri təhlil eləyə bilmir. Yoxdur da bunun bu xüsusiyyəti yoxdur. Amma o qədər deyiblər, o qədər deyiblər, o qədər təlqin eləyiblər buna ki, sən ictimai məsələləri çox güclü görürsən, çox gözəl görürsən, çox dəqiq, sən çox dəqiq təhlil eləyirsən. O qədər deyiblər, inandırıblar ki, bəli, sən həqiqətən də ictimai məsələləri çox dəqiq təhlil eləyə bilirsən. İnandırıblar. İndi bir ictimai məsələ çıxıb, bu adamda da bu xüsusiyyət yoxdur. İctimai mövzuları görə bilmir. Amma inandırıblar. Bu adam da başlayır özündə olmaya ictimai məsələləri təhlil eləmək. Nə yaranır? İctimaiyyətdə böyük faciələr, fitnələr buradan başlayır yaranmağa. Dua elə, səni təriflədilər, dua elə ki, ilahi, elə mən inanmayayım buna. Bunlar tanımırlar mən kiməm. Mənim ancaq yaxşılıqlarımı görüblər bunlar. Sən tanıyırsan ki, ilahi, mən kiməm. Sən yaxşı bilirsən ki, mən kiməm. Bunlar yaxşılıqlarımı görüb bu sözü mənə deyirlər, sən pisliklərimi bunlara göstərmə. Çünki mən özüm bilirəm ki, mənim nə qədər pisliyim var. İmam Səccad ağanın duasında var. İmam buyurur, və fi əyyunin nas fəəzzimni. Buyur, ilahi, məni elə-elə insanların gözündə izzətli olum. Bu lazımlı şeydir. Mömin gərək insanların içində, cəmiyyət arasında izzətli olsun. Özü zəlil kimi aparmı? Allahın qabağında insan gərək özünü zəlil eləsin. Allahdan başqa heç kəsin qabağında bizə icazə verməyiblər özümüzü zəlil vəziyyətinə qoyaq. İnsan gərək izzətlə yaşasın. Başqasının qabağında izzətli olsan, Allah qabağında zəlil olacaqsan. Yox, başqasının da qabağında özünü zəlil eləsən, Allahın qabağında zəlil olmağa ehtiyac yoxdur ki. Sən yaranmışın da qabağında zəlilsənsə, yaradanın qabağında niyə zəlil eləyirsən özünü? Onsuz da sən zəlil eləmirsən özünü. İmam deyir, ilahi, elə mən insanların arasında izzətli olum, izzətim getməsin. İnsanların gözündə izzətli elə məni. Öz gözümdə necə? Özümü necə görüm? Başqası məni izzətli görsün. Mən özümü necə görüm? Buyurur, və fi nəfsi fəzəllilni. Öz gözümdə də elə özümü zəlil görüm. Özümü zəlil görüm. Başqası məni izzətli görsün. Vay, o gündən ki, insan təriflənə və təriflərə inana. Özü öz gözündə gərək bir şey bilməyəsən. Allah dostlarını Allah tez xəbərdar eləyir. Amma mümkündür də xəbərdar eləməsən. İllərlə o səhv düşüncə ilə, illərlə o yalancı təriflərlə yaşayıb gedəsən. Əllamə Cəfəri böyük filosof olub. Deyir, mən bir yerdə əyləşmişdi, bir məclis idi. Bir nəfər kişi gəldi, yaxınlaşdı mənə. Yaxınlaşdı mənə, dedi ki, bəs bizim kəndə, o kənddən gəlmişdi o kişi. Təbliğə gələrsən, çağırsaq səni. Deyir, mən belə pismə gəldi. Bir an olur da, insanda olur. Görürsən, insan məsum deyil, ola bilər bir anlıq qəflət eləsin. Amma onlar ona görə o qədər ucala biliblər ki, qəflətdən tez ayılıblar. Düşüblər və düşən kimi də Allah onları sirkəliyib, ayıldıb. Buyurur, mən özümdə də pis gəldi ki, bu mənim kimi bir adama ki, şəhərdə məni cəmat əl-əl axtarır. Mənə deyir, kəndə təbliğə gəl, mən deyir, dedim, yox, mənim vaxtım yoxdur, mən gələmərəm ora. Qutardı. Bir neçə, məsələn, keçdi vaxt üstündən, zöhr namazın vaxtı oldu, cəmat namazı qıldıq, mən də piş namaz dayandım. Gəldim, hər gündə mənim adətim budur ki, namazda Fatihə surəsindən sonra Qədir surəsini oxuyaram. Gəldim, Fatihə surəsini dedim, Qədir surəsini deməyə başladım ki, İnna ənzəllahu fi leylətil qədr. Birinci ayəni dedim, ikinci ayə yadımdan çıxdı. Nə qədər fikirləşdim, görürüm, yox da, yadıma düşmür. Hər gün bunu deyirəm mən.
İndi yadımdan çıxdı. Hər gün dediyim şey yadımdan çıxdı. Bir də təkrar elədim, bir də təzdən dedim, gəldim. İnna ənzəlnahu fi leylətil qədr. Yenə yadımdan düşmür. Gördüm, arxada ki, o kənddən gələn kişi ki, məni kəndə təbliğə dəvət edirdi, o da arxada durmuşdu, iqtida eləmişdi mənə. Arxada dedim, və ma ədrakə ma leylətil qədr. Yadıma salır mənim arxadan ki, yadından çıxıb Qədr surəsi. Orada başa düşdüm ki, özümü gərək bir şey bilməyəydim. Özümü hər nəsə hiss eləməyim gərək. Özümü balaca bir şey bilən kimi Allah dərhal göstərdi ki, əllamə də olsan, o ilmi də mən sənə vermişəm. Özündən də öyr, onu sən özün əldə eləməmsən. Onu biz sənə vermişik. İndi özünə bir şey bilsən, onu alarıq sənin əlindən, yadından çıxar oxuduqların. Amma xoş olara ki, onların dərhal unutdurur və yadlarına salır. İnsan var, ömür boyu bu qəflətlə yaşayır. Onlar ki, Allah bəndəlik yolunda gedirlər, Allah onlara dərhal unutdurmaqla yadına salır ki, bu elmi də mən sənə vermişəm. Bu elm nədir ki, bundan özünü bir şey biləsən, bir şey hiss eləyəsən, dərhal onun yadına salır, xatırladır. Ki, səni tərifləyəndə də sənə olan tərifin bir qiyməti yoxdur. Və dua bu olmalı ki, Həzrət Əli Rəssam deyirdi, ilahi, elə-elə mən inanmayayım bunların təriflərinə, bunların sözlərinə inanmayayım. Çünki sən məni daha yaxşı tanıyırsan. Sən o Allahsan ki, mənim pisliklərimi gizlətmirsən, yaxşılıqlarımı bunlara göstərmirsən, bunlar elə bilirlər, mən tərifə layiqəm. Əgər pisliklərimi açıb bunlara göstərsən, bunlar görərlər ki, mən bir zərrə belə tərifə layiq bir adam deyiləm. Və imanın üçüncü xüsusiyyəti, müminin üçüncü xüsusiyyəti, imanın üçüncü əlaməti, İmam Səccad ə.səlam buyurur, budur ki, onu tərifləyəndə, onları tərifləyəndə onların bədənləri titriyər, narahat olanlar və onlara olunan tərifə zərrə qədər də inanmazlar, eytina eləməzlər ki, üç dənə xüsusiyyət, üçü də mühüm xüsusiyyətdir ki, mömin əməli riya ilə eləməz, xalis yerinə yetirər, mömin imanın əlaməti budur ki, ibadət eləmək üçün, əməl eləmək üçün həya üzündən əməli tərk eləməz, vəzifəsini öyrənər, əməlin yerinə yetirər və təriflənəndə də ona olunan təriflərə inanmaz. Allah bizləri həqiqi iman əhlindən qərar versin, inşallah. İlahi pərvərdigara, sənə and veririk izzət, əzəmət və xatir. İlahi sənə and veririk Allahlığın hörmətinə, əhli beytin hörmətinə. İmam Zaman ağamızın zuhurun təcil elə, ilahi. Dualarımızı müstəcab elə, ilahi iltiması dua istəyənlərin hacətlərini rəva elə, ilahi xəstələrimizə şəfa kəramət elə.